Tbilisi-dəki Parlamentin Milli Kitabxanasında rəssam Xəyalə Mustafayevanın Dostluq Körpüsü adlı foto sərgisi açılıb. Gürcüstanda Azərbaycanlı Müəllimlər İttifaqının təşkilatçılığı ilə keçirilən sərgidə rəssamın 50-yə yaxın əsəri nümayiş etdirilib. Rəssamın sayıc 6-cı olan sərgisində müəllimlər, ziyalılar, ictimaiyyət nümayəndələri və gənclər iştirak ediblər. Burada əslində həm Gürcüstanla Azərbaycan arasında olan sıx dostluğu qələmə almışıq, belə deyim, rənglərlə boyamışıq. Bir də ki, burada qırılan ümidlər var, nə bilim, insanın başına hər cür hadisələr gəlir də, yəni hamısından bu rənglərlə biz çıxmışıq. Burada məsəl üçün var Bakı Ceyhan, var burada Azərbaycana aid Şuşanı təmsil eləmişik, zəfərdən sonraki qalib Şuşanı təmsil eləmişik. Sonra var savaş dönəmindən zəfər dönəminə gedən yol. Mən Azərbaycan səfirliyinə çox böyük təşəkkürümü bildirirəm. Onlar mənim hər sərgimdə məni dəstəkləyirlər, bugünkü sərgimdə də həmçinin. Onu da qeyd edək ki, sərgi yaxın günlərdə Azərbaycanda da keçiriləcək.